zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Rusiya Prezidenti Vladimir Putin Ukraynadakı döyüşlərin 3 həftədən artıq da davam etdiyini nəzərə alaraq müharibə ilə bağlı taktikasını dəyişib. Kanal AS xəbər verir ki, bu barədə The Wall Street Journal adının açıqlanmasını istəməyən ABŞ rəsmiləri məlumat verib. Məlumatda bildirilib ki, Rusiya Prezidenti artıq paytaxtı ələ keçirmək niyyətində deyil. O, Kiyevi cənub və şərq ərazilərini təslim etməyə məcbur etmək istəyir. Məmur qeyd edib ki, bu Putinin planıdır. Putin bununla Qərbi Rusiya ilə Kırım yarımadası arasında quru körpü yaratmaq, həmçinin Donbas üzərində nəzarəti genişləndirmək istəyir. Mənbə bildirib ki, Rusiya ordusu Ukrayna şəhərlərini atəşə tutmağa davam edəcək. Çünki Rusiya ümid edir ki, bu Volodimir Zelenskini Rusiyanın tələblərini qəbul etməyə məcbur edəcək. Əgər Zelenski Putinin tələblərini qəbul etməsə, Putin Ukraynanın işğal olunmuş bütün ərazilərini əlində saxlayacaq və müharibəni davam etdirəcək. Hazırda Putin mühasirə taktikasına qayıdıb, bu da Ukrayna şəhərlərinin həftələr, hətta bəlkə aylarla raket və artilleriya hücumlarına məruz qalacağı deməkdir. ABŞ rəsmiləri qeyd edib ki, əgər Rusiya ordusu özünü toplamağa başlasa, Putin hərbi məqsədlərini genişləndirəcək. Məlumatda vurğulanıb ki, paytaxtın statusu açıq sual olaraq qalır. Rus ordusunun Kiyevi mühasirəyə alıb ələ keçirmək üçün kifayət qədər qoşun toplaya biləcəyi şübhə altındadır. Çünki Rusiya Ukraynada gözləmədiyi müqavimətlə rastlaşıb. Ukrayna ordusu Rusiya silahlı qüvvələrinin heyətində bu ölkəyə qarşı döyüşən erməni hərbiçiləri məhv edib. Bu barədə Yeni Sabah Ermənistan mətbuatına istinadən xəbər verir. Məlumata görə onlardan biri desantçı 29 yaşlı Arman Kazaryandır. Ermənistanın diaspor fəallarından biri Ukraynadakı müharibə zamanı daha bir erməninin öldürüldüyünü xəbər veriblər. Lakin həmin şəxsin adı açıqlanmır. Xatırladaq, Rusiya fevralın 24-də Ukraynaya qarşı müharibəyə başlayıb. Hərbi əməliyyatlar zamanı hər iki tərəfdən xeyli insan həlak olub. Müharibə Ukraynanın infrastrukturuna külli miqdarda ziyan vurub, ölkənin minlərlə dinc sakini həlak olub və ya yaralanıb. Eyni zamanda milyonlarla mülki şəxs ölkəni tərk etmək məcburiyyəti ilə üzləşib.